Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazov Gəncə Polisinin rəisi General-Mayor Teymur Hacıyevə köməkçi təyin edib. Nazirin əmri ilə polis polkovnik leytinantı Füzuli Şıxıyev Kəpəz rayon polis idarəsinin təhqiqat bölməsinin rəisi vəzifəsindən azad edilərək, Gəncə şəhər baş polis idarəsinin rəisi polis general-mayoru Teymur Hacıyevin şəxsi heyətlə iş üzrə köməkçisi təyin edilib.